Bugündən siqaretlərin 1000 ədədi üçün aksiz dərəcəsi 3 manat 50 qəpiyə qaldırılıb. Həmçinin qızdırılma nəticəsində istehlak edilən tütün məhsullarının 1000 ədəd üçün də aksiz dərəcəsi 1 manat 10 qəpiyə yüksəlib. Qəlyan üçün tütünlər və onların əvəzləyiciləri, istehsal məqsədli istisna olmaqla, digər çəkməli tütünlər, homogenləşdirilən və ya bərpa edilən tütünlər, çeynənilən və ya buruna çəkilən tütünlərin aksiz dərəcəsi isə 1 kq üçün 30 manat olacaq. Qəlyan və onların əvəzedicilərinin bir adəd üçün isə aksiz dərəcəsi 25 qəpiy müəyyənləşdirilib. Eyni zamanda 2024-cü il dekabrın 31-inədək qüvvədə olacaq qərarə əsasən, idxal edilən qəlyan üçün tütün əvəzleyicilərinin hər kiloqramına əlavə 1.5 dolları gömrük rüsumu müəyyən edilib. Eyni zamanda idxal edilən birdəfəlik istifadə üçün elektron siqaret, qəlyan və onların əvəzedicilərinin hər ədədinə əlavə 15% gömrük rüsumu tətbiq ediləcək. Həmçinin bu gündən denaturasiya olunmamış etil spirti, üzüm çaxırının və ya onların puçallarının destille edilməsi nəticəsində alınan spirtli içkilər və viskinin hər birinin litr üçün aksizlər 80 qəpik qaldırılıb. Bütün bunlar Nazirlər Kabinetinin 14 mart tarixli qərarında əksini tapıb. Qeyd edək ki, qərar tərcə edildiyi vaxtdan 30 gün sonra, yəni aprelin 14-də qüvvəyə minib.